Yok, iş olmaz. İyunun 26-sında səhər saatlarında işğalçı Rus ordusunun Kiyevi raket atəşinə tutması nəticəsində 9 mərtəbəli yaşayış binası dağılıb. Hadisə şəhərin Şavşenko rayonunda baş verib. Bu barədə məlumatı Telegram kanalında Kiyev meri Kliçko verib. Raket zərbəsi nəticəsində 2 nəfər yaralanıb. Dağıntılar altında qalan sakinlərin çıxarılması davam etdirilir. Ümumilikdə Kiyevə 4 raket zərbəsi endirilib. Смотри, как ему будет очень.